Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov vəfat edib. Bir az Qafqazinfo-ya istinadən xəbər verir ki, bu barədə Nazirliyin mətbuat katibi Səmayə Məmmədova Facebook hesabında məlumat yayıb. Qeyd edək ki, Azad Rəhimov ABŞ-da ağciyər xərçəngi və qaraciyər sirozundan müalicə olunurdu. 56 yaşlı nazir yanvar ayında müalicə olunmaq üçün ABŞ-a yollanmışdı.